Göyçay çayına güclü sel gəlib, magistral yoldakı körpüdə təhlükə var. RTV xəbər verir ki, İsmaylı rayonuna yağan güclü leysandan sonra Göyçay çayına güclü sel gəlib. Ötən gün saat 12:30 radələrindən başlayaraq çaydan keçən suyun səviyyəsi xeyli artıb. Bakı-Şamaxı-Yevlax yolunun Göyçay çayı üzərindən keçən hissəsindəki avtomobil körpüsü üçün təhlükə yaranıb. Hazırda körpü üzərində avtomobillərin və piyadaların hərəkəti davam edir. İnsanların təhlükəsizliyinin təmin olunması üçün hazırda Göyçay rayon polis şöbəsinin yol polisi və post patrul xidmətinin əməkdaşları ərazidə xidmət aparır. Ağır tonajlı yük avtomobillərinin körpü üzərindən keçidinə müvəqqəti məhdudiyyət qoyulub.